5 boyadan 4'ü mixton, birisi isə boş pigmentdir. İndi bugün sizlərlə neytrallaşma haqqında danışırıq və mövzumuz tamamilə neytrallaşma haqqındadır. İndi videonu dayandırın, bir dənə ruçka, bir dənə dəftər tutun ki, bu danışdıqlarım boşa getməsin. Hazırsınız, başlayaq. Baxın, deməli, asvetleniya elədikdə, görürsünüz, qırmızıdan başlayır, sarıda bitir. Düzdür? Bax, qırmızıdan başlayır, sarıda bitir. Və bunu nə neytrallaşdırır? Bunun qarşısında duran rənglər neytrallaşdırır. Və ya tərsinə boyama elədikdə, deyək ki, açılmış bir rəng gəlib, bu rəngi indi tündləşdirmək lazımdır. Burada da pigment yükləyib tündləşdirmək lazımdır da. Yəni ki, biz sarı bir rəngi tutub 5 səviyyəsində, deyək ki, qəhvəyi və ya açıq qəhvəyi, tünd qəhvəyi fərqi yoxdur, rəngə boyasaq, kirli bir rəng almış olasıyıq. Orada təmiz rəng almaq mümkün deyil. Deyək ki, qaraya boyadıq, aldıq qaranı və ya onsuz da qara olacaq deyil. Deyək ki, aldıq qaranı, bir neçə yumadan sonra rəng axmağa başlayır. Niyə? Çünki saç açılırsa da saçı doldurub boyamaq lazımdır. Bunu dəfələrlə sizə danışmışam, amma yenə danışacağam. Yəni, bu dərsdən sonraki dərsim odur. Baxın, əlimdəki bu Oswald'ın ulduzudur. Görürsünüz, burada rənglər var. Qırmızıdan başlayır, sarıda bitir və buradan yenə rənglər gedir. Yaşıl, mavi, yəni göy və bənövşəyi. Bunları neytrallaşdırır. Deyək ki, 4 səviyyəsinə qədər olmuş bir saçı açdıq. Deyək ki, rəngini bir 2 ton, 3 ton dəyişmək istəyirik. Neytrallaşdırmasını nə ilə eləyirik? Yaşılla. Yaşıl nədir? Yaşıl 0-11-dir. Bir çox kataloqlarda, brendlərdə ola bilər ki, bu fərqli ola bilər. Deyək ki, 4-dən biz açmaq istəyirik. 4-6 səviyyəsində açılmış bir saçda nədir? Bax, 4-6 səviyyəsində açılmış bir saçda orada qırmızı, narıncıl və narıncıl qırmızı olur. Baxın, qırmızı, narıncıl və narıncıl qırmızı. Bu da o anlama gəlir ki, burada sizin 2 dənə mixton istifadə eləməlisiniz. 1. Qırmızını neytrallaşdıran nədir? Yaşıl. Yaşıl buradadır və narıncıl neytrallaşdıran nədir? Göy. Gördünüz? 2 dənə mixton istifadə eləməlisiniz. Tək mixton yox. Bunu bəlkə də Azərbaycanda bəlkə siz ilk dəfədir ki, mən sizə ötürürəm bu məlumatı. Və ötürürəm ki, bunun faydasını görün, bəhrəsini görün. Mən bunu sizlər üçün ötürürəm ki, siz biləsiniz. Bax, 2 dənə mixton istifadə elədik. Əgər orada qırmızılıq çoxdursa, biz yaşıl mixtonu daha çox istifadə eləyib və göy mixtonu daha az istifadə eləyirik. Saç açıldıqca qırmızılıqdan yoxa çıxır, narıncıla keçir axı. Deməli, yaşılla qırmızının, yaşılla göyün yerini dəyişdirdik. Gördünüz? Gəldik narıncıla. Narıncılı qədər çatdıq. Artıq yaşılla göyün yerini dəyişdirdik. Artıq göyə daha üstünlük keçdi və narıncıldan, yəni deyək ki, 6-dan 8-ci səviyyəsinə qədər açılmış bir saçlar gəlir, düşür narıncı ilə sarıya. Və bunlar da neytrallaşdıran. Artıq yaşılı aradan çıxardırıq. Yaşılı hər yerdə istifadə eləmək olmaz. Yaşıl çıxdı aradan. Devrəyə girir bənövşə 0-22. Əgər tünd bir saç, yəni deyək ki, 6 səviyyəsində, 7 səviyyəsində olmuş bir saçı asvetleniya eləyibsizsə, onu çox güman ki, siz gəlib narıncıl sarıya denk gələcəksiniz. Burada, siz orada, deməli, bənövşəni az, göyü çox qoymalısınız. Və rəng açıldıqca siz bunların da yerini dəyişdirməlisiniz. Amma 2 dənə mixtonlardan istifadə eləmək lazımdır. Əksər hallarda, 99% hallarda 2 mixtondan istifadə eləmək lazımdır. Yalnız dip boyası olar, dip boyası və ya tək rəng boyama olar, qızar, taxlıq verər. Orada bir dənə mixtondan istifadə eləyə bilərsiniz. Amma açma boyamada 2 dənə mixtondan istifadə eləmək lazımdır. İstifadə elədik. Saç 8-ci səviyyəni çıxanda yuxarı, artıq 8-ci səviyyəyə qədər orada həm narıncıl var, həm sarı var. Amma sarılıq daha çox olduğuna görə bənövşəni daha çox qoyub, narıncılı göyü daha az qoyuruq. Və artıq 8-dən yuxarı çıxanda 9-10, burada artıq göy də aradan çıxır, geriyə qalır tək bənövşə və açıq rənglərə doğru getdikdə bizim 2 dənə variantımız var. Ya bənövşə mixtonu
qatacağımız boyanın içərisinə əlavə eləyirik. Ya biz istəyirik ki, rəng neytrallaşsın, çünki tərtəmiz bir boya, yəni tərtəmiz bir asfaltleniya eləmişik, istəyirik ki, orada yalnız neytrallaşma getsin. Biz onda 0-0, yəni boş, natural rəngi göstərən pigmenti, yəni bu pigmenti yüklüyürük buna, buna. Bu da boşdur. Bu saçı nə tündləşdirir, nə də açıq eləyir. Bu yalnız və yalnız köməkli eləyir ki, mix tone daxil olsun saçın içərisinə. Bunun yerinə təbii ki, siz balzam da istifadə edə bilərsiniz, şampun da istifadə edə bilərsiniz, amma hər bir brend artıq tam rahat olmağı üçün sizlərə hər cürə boya təqdim eləyir. Yəni, mix tonlardan istifadə etməyə də bilərsiniz. Çünki boyalar var. Deyək ki, 921 var, 912 var. Gördünüz? 921, 912. Onu oraya yazan boşu-boşuna yazmayıb ki. Gördünüz? Yenə fırlandı, mənim dediyim məsələyə gəldi, çıxdı. Orada 921-də deməli, nöqtədən sonra gələn ilk rəqəm çoxluğu göstərir, ondan sonraki biraz daha az göstərir. Deməli, orada violet də var və göy də var. Əgər deyək 12-dirsə də, deməli, yenə həm göy var, həm violet var. Deməli, göy daha çox, violet daha azdır. Və bu bütün palitra üçün, elə kataloq üçün elə keçərlidir. Və bunun üçün neytrallaşdırma çox önəmlidir. Neytrallaşdırmanı bilən hər kəs işlərində yavaş-yavaş, tədricən, praktika eləyə artıq gəlib peşəkar bir, belə deyək, hamı istəyir ki, əlindən yaxşı bir iş çıxsın və neytrallaşdırmanı bildikdən sonra siz elə bir vəziyyətə gəlib çıxırsınız ki, sizin iş sizin yerinizə danışır, sizin danışmağınıza ehtiyac olmur. Və bunun üçün bütün informasiyaları çalışın yenidən dinləyin, çalışın yenidən qulaq asın. Və ən vacibi də işləməkdən qorxmayın. Bu öyrəndiklərinizi praktikaya keçirdin. Məhz o deyil ki, mix tonlardan istifadə edin. Amma haldır, qəzadır, ola bilər boyanız olmaz. Bilin ki, mix tonlarla istədiyiniz rəngi neytrallaşdırmaq, tonlaşdırmaq mümkündür. Və get-gedə tədricən hər gün çalışdığım qədər sizə yavaş-yavaş həm praktiki, həm nəzəri dərs verəcəm. Hər birinizə təşəkkürlər. Növbəti videoda görüşmək üzrə. Daha özünüz də bilirsiniz, videonu maksimal şəkildə bölüşürsünüz yaxın çevrənizlə və ən əsası da öz fikrinizi kommentə yazın. Müğayət olun özünüzdən, işiniz doğurur.